Xəyallarına qovuşmaq üçün gender bərabərsizliyinə qarşı çıx. Kişilərin səni aşağılamasına imkan vermə. Qol gücünə, beyin gücünə cavab ver. Çünki sən qadınsan. Bugün Bir Bax kanalı NATO-nun ilk qadın pilotu kimi tarixə düşən Azərbaycanlı xanım Ləman Bozqurdun həyat hekayəsi ilə sizi yaxından tanış edəcək. Videomuza başlamazdan əvvəl onu bəyənib, daha sonra Bir Bax YouTube kanalımıza abunə olmanızı xahiş edirik. NATO-da reaktiv təyyarə sürən ilk Azərbaycanlı qadın olaraq tarixə düşən Ləman Bozqurdun əzmi bir çox insana da örnəkdir. Ləman Bozqurd 1932-ci ildə Qarsın Sarıqamış rayonunda dünyaya göz açıb. Kiçik yaşlarından pilot olmağa həvəsli olan bu qız xəyalına qovuşmaq üçün böyük addımlar atıb. O, Türk quşu İnönü təsislərində təlimlərdən keçib. Ləman Bozqurd bu təlimlərlə yetinməyib, daha da irəli getməyə qərar verib. O, 1954-cü ildə Türkiyə Silahlı Qüvvələrinə qadınların da qəbul edilməsi qərarından faydalanıb və 1955-ci ildə İzmir Hava Qüvvələri Akademiyasına müraciət edib. Ləman Bozqurd 1957-ci ilin avqust ayında akademiyadan məzun olub. O, məzun olan vaxtı NATO-nun hələ 5 yaşı vardı. Daha sürətli və daha yüksəyə uçmaq arzusu ilə reaktiv uçaq pilotu təhsil almaq üçün Ləman Bozqurd 1958-ci ildə Eskişəhirdəki reaktiv təhsil flotuna qatılıb və qısa bir müddətdə təhsilini müvəffəqiyyətlə tamamlayıb. 1958-ci ilin noyabr ayından etibarən reaktiv uçaq pilotu olan Ləman 9 il müddətlə F-84 və T-33 reaktiv təyyarələrində uçuş həyata keçirib. O, daha sonrakı illərdə hava qüvvələrinin qərargah xidmətlərində çalışıb. Personal plan şöbə müdiri və mərkəzi şöbə müdiri olaraq müxtəlif vəzifələr yerinə yetirib. Ləman Bozqurd polkovnik rütbəsində isə təqaüdə çıxıb. Ay ulduzlu bayrağı göylərdə daşıyan ilk qadın reaktiv uçaq pilotu Ləman Bozqurd eyni zamanda NATO Hava Qüvvələrinin də ilk və uzun illər boyunca tək qadın reaktiv təyyarə pilotu olub. Onun həyatında verdiyi qərarlar arasında ən maraqlı məqamlardan biri də təyin edildiyi vəzifədən imtina etməsidir. Ləman Bozqurd JET təhsil heyətinə qəbul olunsa da, o buna etiraz edərək göylərdə uçmaq istədiyini bildirib. Xanım pilot bunun səbəbini isə bu cür izah edib. Ömrümün sonuna kimi uçaraq vəzifədə olmaq istəyirəm. Yerdə oturmaq mənlik deyil. Bu imkanlardan məni məhrum etməməsi üçün hər zaman Tanrıya dua edirəm. Ləman Bozqurd 4 may 2001-ci ildə Türkiyənin İzmir şəhərində vəfat edib. Belə, xanımlar, həyatda hər şey əldə edə bilərik. Yetər ki, istəyək.